Hər vaxtınız xeyir olsun kanalımız izləyicilərə, hər bir zəfirdə salamlayıram. Efirdə qəzetlər nə yazır proqramını izləyirsiniz. Studiyada isə sizlə Fərid İmrandır. Bugün mənimlə burada bir neçə qəzet var və bu qəzetlərin 17 mart tarixi üçün nələri yazdığını sizin diqqətinizə çatdıracağım və bir qədər də şərh edəcəm. Siz isə yayımı bəyənib paylaşaraq öz fikirlərinizi bildirməyi unutmayın. Şərh qəzeti martın 15-də keçirilən parlamentin iclasındakı çıxışları dərc edib, bir neçəsini dərc edib və mən indi onları sizin diqqətinizə çatdıracağım. Milli Məclisin üzvü Milli Cəbhə Partiyasının sədri Razi Nurullayev bildirib ki, Bakı İslam Üniversitesini bitirən yüzlərlə tələbənin diplomu tanınmır, bakalavrlar isə magistraturaya daxil ola bilmir. Bu sadə məsələ deyil, yüzlərlə gəncin taleyidir. Əgər universitet qanunsuz idisə, vaxtında niyə göz yumulub, niyə iki dəfə 5 illik lisensiya ala bilib, sonra isə 10 illik lisensiya verildi. Ona nəyə görə oranı bitirənlər il yarım yox, bir il hərbi xidmətə çağırılıblar. 20 nəfərli bir qrupda bir nəfər məhkəmə yolu ilə öz diplomunu ala bilirsə, 19 nəfər niyə ala bilməsin? Bu 3550 nəfərin taleyidir və buna biganəlik var. Həmçinin deputat qeyd edib ki, Azərbaycan gəncliyi bu məşəqqəti yaşamağa layiq deyil. Eyni zamanda Ana Vətən Partiyasının sədri millət vəkili deputat Fəzəl Amalı deyib ki, Azərbaycanda cehiz faizi deyilən yüksək faizli istehlak kreditləri ailə qurumlarının faciəsinə çevrilib. Pula bu cür hərisliyi heç bir ölkənin bank sistemində yoxdur. Mərkəz Bankın sədri deyir ki, yeni binanın ikincisi üçün elan edilən tenderin nəticəsi məlum olub. Anormal bank sistemimizdə isə islahatlara ehtiyac var. Vətəndaş bank sistemi batanlıqdadır. Bank haqqında qanun yenidən qəbul edilməlidir. Deyə Milli Məclisin sədri Fəzəl Ağmalı tənqidi bir çıxış eləyib. Bildiyiniz kimi Milli Məclisin bu plenar iclasında digər deputatlar da çıxış etdilər və bir xeyli narazılığa səbəb olundu. Tahir Kərimli də hədsiz bağlaşmadan gileylənib. O qeyd edib ki, hökumətin bağlaşmanı qarşılanmaq üçün planları varmı? Bağlaşma qiymət artımları bütün sosial tədbirlərin maaş artımından belini qırır. Eyni zamanda deputat Elnur Allahverdiyev Savetskidən danışıb. O qeyd edib ki, yasamalda Savetsk adlanan ərazidə müəyyən quruculuq işləri görülüb. Park salınıb, insanların istifadəsinə verilib, ancaq müəyyən problemlərə var. Ərazidən hələ də köçürməmiş bəzi vətəndaşlar verilən kompensasiyanın az olduğunu deyirlər. Biz yasamalı təmsil edən 3 deputat vətəndaşlarla görüşürük, onlara verilən kompensasiyanın artırılması mümkündürsə bunu edək deyə Elnur Allahverdiyev bildirib. Mən şərh eləmək istəyərdim Milli Məclisin deputatı Razi Nurullayevin çıxışından. Həqiqətən də Bakı İslam Üniversitesini bitirən tələbələrin diplomları verilmir və onlar magistra daxil ola bilmirlər. Ortada 4000-ə yaxın bir gəncin taleyi var. Dəfələrlə həmin gənclər Təhsil Nazirliyinə, digər aidiyyatı qurumlara müraciət ediblər, lakin hələ də öz diplomlarını ala bilmirlər. Eyni zamanda Fəzəl Ağamalının çıxışında əsas səbəblərdən biri də Mərkəzi Bank üçün tikilən 450 milyon manatlıq bir binadır. Ölkənin indiki vəziyyətində Qarabağın yenidən qurulması üçün pulun ayrıldığı bir dönəmdə 450 milyonluq binaya nəyə ehtiyacı var və Kanal 13 də bunu siyasilərdən soruşmuşdu və onlar da öz etirazını bildirirdilər. Həmçinin deputat Elnur Allahverdiyevin toxunduğu bir məsələ Savetski məsələsi. Savetski məsələsində deməli Savetski sökülən zaman orada gəldilər, insanların bəzilərini, deməli ki, bir çoxunu evdən zorla çıxardılar, lakin onların böyük əksəriyyəti hələ də kompensasiya ala bilməyiblər. 1500 manat hər kvadrat metr üçün pul verilib, lakin həmin ərazidə ərazidən həmin sakinlər evlər ala bilməyiblər. Bir çox isə hələ də kirayələrdədir. Dəfələrlə Maliyyə Nazirliyinin prezident administrasiyasının hesab olunan palatasının və digər aidiyyatı qurumların yasama və müsahə hakimiyyətinin qarşısında etiraz aktivizi keçiriblər və bir neçə gün bundan öncə də keçirmişlər. Lakin hələ də sakinlər istəklərinə çata bilməyiblər kompensasiyanın artırılmasını və onlara dəyən ziyanın ödənilməsini istəyirlər. Parlamentin iclasında Tahir Kərimli sualını cavablandıran Əli Əsədov qeyd edib ki, öz imkanlarını istifadə edərək bu məsələ ilə ciddi məşğul olacağım. Antihisar Komitəsi tərəfindən gündəlik monitorinqlər aparılır. Bir çox məsələlər var və bizim ticarət partnyorlarımız olan ölkələrdə də qiymətlərin artımı gedir. Ancaq bu istiqamətdə tədbirlər görüləcək deyə Baş nazir Əli Əsədov bildirib. Əli Əsədov yəqin ki, qonşu ölkələrdə Türkiyə, Rusiya və digər ölkələrə misal göstərir, amma orada qiymət artımlarla bərabər maaşlar, pensiyalar, təqaüdlər də artır. Azərbaycanda isə heç bir artımdan söhbət edə bilməz və bazarlarda, marketlərdə qiymətlər sözün həqiqi mənasında od tutub yanır. Bunu sadə vətəndaş hiss edirsə, Azərbaycan məmuru niyə hiss eləməsin? Azərbaycanda fəaliyyət göstərən siyasi partiya rəhbərləri bu gün Ağdama
aparılıb və adamdan sonraki adımlarla bağlı Bakı Xəbər qəzeti bir açıqlama alıb Böyük Azərbaycan Partiyası sədri Elşad Musayevdən. Elşad Musayev bildirib ki, fərqli nümayəndə heyətlərinin işğaldan azad edilən ərazilərə səfəri sözsüz ki, əhəmiyyətlidir. Xarici diplomatlar bu barədə öz ölkələrinə raport edir. Bəs partiya sədrlərinin səfərinin nə kimi əhəmiyyəti olacaq sualına Elşad Musayev açıqlama verib ki, biz illərdir ki, Qarabağ davası aparmışıq. Bizim yürütdüyümüz siyasətdə bu amil xüsusi yer tutub. İndi isə həmin ərazilərimiz işğaldan azad edilib. Oralarda baş verən hadisələrin xüsusilə də erməni vandallarının qoyduqları izlər var. Onlarla əyanlı şəkildə tanış olmaq çox vacibdir. Bu bizim təbliğatımıza da çox önəmli rol oynayacaq. Mən də həmin səfərlərə dəvət almışam. Hesab edirəm ki, belə səfərlər tez-tez təşkil edilməlidir. Bütün kateqoriya vətəndaşlarımızın həmin mənzərə ilə tanışlığı çox vacibdir deyə Elşad Musayev bildirir. Yazma müəllifi isə jurnalist Məhəmməd Qəriblidir. Qeyd edim ki, bu həftənin 5-ci günü, yəni cümə günü bir sıra kütlə informasiya vasitələrinin yenidən Adama səfəri gözlənilir və bugün deməli, ölkədə fəaliyyət göstərən partiya sədrləri, həmçinin ictimai siyasi xadimlər Adama aparılıb və bir neçə gün öncə isə Hikmət Hacıyev, prezidentin köməkçisi Hikmət Hacıyevin başçılığı ilə kütlə informasiya vasitələrinin nümayəndələri, ölkədə fəaliyyət göstərən qeyri-hökumət təşkilatlarının sədrləri, ictimai fəallar Adama aparıldı. Bu səfər Azərbaycanda fəaliyyət göstərən müstəqil jurnalistlər tərəfindən xeyli qınanıldı. İkili yanaşma var idi. Müstəqil internet televizyonun rəhbərləri və yaxud olan əməkdaşları görüşə dəvət olunmamışdı və bu isə Azərbaycanda bir xeyli narazılığa səbəb oldu ictimai siyasi fəalları arasında. Həmçinin qəzet yazır ki, Türkiyə və Azərbaycan arasında siyasət vəzifəsi ilə gediş-gəliş aprelin 1-dən başlayır. Türkiyə Başpozisiyası bu ilin aprelin ayının 1-dən Azərbaycan şəxsiyyət vəzifəsi ilə gediş-gəlişin başlayacağını elan edib. Bu barədə Türkiyənin Daxili İşlər Nazirliyi Başpozisiyasının Twitter hesabında məlumat paylaşılıb, qəzet məlumatı dərc edib. İki dövlət, bir millət Türkiyə və Azərbaycan artıq bir-birinə daha da yaxınlaşıb 1 aprel tarixindən etibarən. Yeni tip şəxsiyyət vəsiqələri ilə qarşılıqlı səyahət edə biləcəklər. Hər iki ölkədə isə vizasız qalma müddəti 30 gündən 90 günə qədər artırılır deyə məlumatda qeyd olunur. Eyni zamanda Şərq qəzeti bazarda inhisarçılıq və monopoliya var başlıqlı bir məqalə dərc edib. Bunu Milli Məclisin deputatı Vahid Əhmədov qeyd edib. O qeyd edib ki, ərzaq və qeyri-ərzaq bazarında qiymət artımı müşahidə olunur, qiymətlər durmadan artır. Bu barədə deputat diqqətə çatdırıb ki, görülən çox mühüm işlərə baxmayaraq bunun qarşısı alınmır. Hökumət bununla bağlı təklifə hazırlanmalıdır. Qiymət artımı çox ciddi problemlər yarada bilər. Bugün bazarda inhisarçılıq və monopoliya var. Rəqabət məcəlləsi qəbul edilməlidir. Bu məcəllənin qəbul edilməsi Azərbaycanda həm qiymət siyasətinə, həm də bazarda rəqabətə dəstək olacaq. Bunun qəbulunu tezləşdirməliyik. 2020-ci ildə Azərbaycanda ümumi daxili məhsul isə 4,3% azalıb. Ən çox azalma turizm sahəsində olur. Vahid Əhmədov bildirir ki, İxracın stimullaşdırılması üçün çox ciddi tədbirlərin görülməsinə ehtiyac var. Yeni Müsavat qəzeti yazır ki, ATƏT-in sədri Ayvazcanla Qarabağı müzakirə etdi. ATƏT-in fəaliyyətdə olan sədri İsveçin Xarici İşlər Naziri An Linden, Ermənistanın Xarici İşlər Nazirinin başçısı Ara Ayvazcanla görüşüb. O bildirir ki, görüşdə Dağlıq Qarabağ məsələsi müzakirə edilib, sədr isə İrəvana Bakıdan gedib, onun Ermənistanın başnaziri Nikol Paşinyan və Prezident Armen Sarkisyanla da görüşü nəzərdə tutulur. Həmçinin qəzet yazır ki, ABŞ Dövlət Katibinin köməkçisi ilə Qarabağ müzakirəsi. Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramovla Amerika Birləşmiş Ştatlarının Avropa və Avrasiya məsələləri üzrə Dövlət Katibinin köməkçisi vəzifəsini icra edən Filip Riker arasında telefon danışığı baş tutub. Bu barədə nazirlikdən qəzetə məlumat verilib. Məlumatda qeyd olunub ki, tərəflər bölgədə mövcud olan vəziyyətdə 10 noyabr 2020-ci il və 11 yanvar 2021-ci il tarixli bəyanatların icrası ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparıblar. Tərəflər həmçinin ikitərəfli əməkdaşlıq gündəliyinin müxtəlif məsələləri və qarşılıq maraq doğuran digər məsələləri müzakirə ediblər. Eyni zamanda qəzet yazır ki, ilahiyyatçı Hacı Zahir Mirzəvini bıçaqlayan şəxs tutulub. İlahiyyatçı Hacı Zahir Mirzəvinin bıçaqlayan 1985-ci il təvəllüdlü Saday Məmmədov tutulub. Faktla bağlı Nərmanov rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin 126.1 qəsdən salınmağa, ağır zərər vurma maddəsi ilə cinayət işi başlanılıb, cinayət işi üzrə istintaq hərəkətləri davam etdirilir deyə qəzet yazır. Yeni Müsavat qəzeti yazır ki, karantin tədbirləri
nefti ucuzlaşdırır. Dünya birjalarında neftin qiymətləri ucuzlaşır. London birjasında Brent markalı neftin bir barelinin qiyməti 0.57 dollar gerilərək 68.31 dollar. New York birjasında isə light markalı neftin bir qiyməti 0.158 dollar ucuzlaşaraq 64.81 dollar olub. Ekspertlərin fikrincə bu koronavirus infeksiyası halların artması ilə əlaqədar Avropada yeni karantin tədbirləri davasının tətbiq olunması ilə bağlıdır. Bu arada Azərbaycan neftin qiyməti də ucuzlaşıb. Azerlight markalı neftin bir barelinin qiyməti 0.9 dollar ucuzlaşaraq 68.82 dollar təşkil edib. Qeyd edək ki, Azerlight neftinin bir barelinin qiyməti keçən il aprelin 21-də minimuma enərək 15.81 dollar, 2008-ci ilin iyulunda isə maksimum yüksələrək 149.66 dollar olub. Hörmətli izləyicilər, sizə bu günü çatdıracaqlarım bu qədərdir və qeyd edirəm ki, kanalımızın efirində verilişlərimiz, məlumatlarımız, xəbərlərimiz davam edir. Qarşıdakı dəqiqələr ərzində izləyə bilərsiniz. Bu proqramla bağlı isə öz fikirlərinizi, suallarınızı, təkliflərinizi şərh bölümünə yazaraq, bəyənərək, paylaşaraq bizə dəstək ola bilərsiniz. Sizinlə indilik sağollaşıram. Növbəti efirlərdə görüşmək ümidi ilə hələlik.